Grazie. Allah sizin hamımızdan razı olsun. Sonsuz təşəkkürümüzü bildiririk. Sağ olun. Şəhidimizi siz bu cür qarşılamaq mərasimi hazırlamışsınız. Çox sağ olun. Allah hər birinizdən razı olsun. Çox sağ olun. Təşəkkür edirik. Məclisimiz həyatda davam edəcək. Bura gələnlərdən xahiş edirik. İmkan daxilində yığışsınlar bizim ata həyatımızə. Orada mərasim davam edəcək. Çox sağ olun. Təşəkkür edirik. Hər biriniz. Sağ olun. Uh-huh.